olsun dəyərli izləyicilərimiz. Yenə mən Narınc Vəliyevanın təqdimatında qonağım var. Verilişi yenə də efirdədir. Bax bu gözəl cümə günlərində hər birinizi xoş gördük. Dəyərli Dünya Televiziyasının dünya boyda tamaşaçıları. Elə Aygün xanım hər zamanki kimi gözəl rəqsi ilə yəqin ki hər birinizin ürəyinə harda da olsa yol tapdı. İstərdim ki artıq keçək digər qonaqlarıma. İllərdir Azərbaycanın müxtəlif telekanallarında hansı verilişdə yer alırsa, elə həmin verilişlərdə reytingləri qırıb dağıdan bir veriliş olur. Çünki elə bildiyiniz kimi Dünya Televiziyasının çox böyük izləyiciləri var ki, həm Azərbaycanda, həm Azərbaycandan kənarda da yaşayan azərbaycanlılarımızın ürəyincədir bu kanalımız. Çünki hər dəfə verilişlərimizə nəzarət edirlər, baxırlar və bizə elə bir insanları dəvət etməyimizi istəyirlər ki, həqiqətən də biz çox qürur hissi duyuruq ki, əgər Azərbaycanda yaşamasalardı, Azərbaycandan kənarda yaşasalardı, bax sənətçilərimizi belə unutmurlar, hər zaman onlara qiymət verirlər, çünki onlar çox bizim üçün qiymətli bir sənətkarlardır. Elə qiymətli sənətkarlarımızdan biri də Azərbaycanımızda milyonlarla insanın sevimlisi olan, hər birimizin sevimlisi Azad Zamanovu istərdim dəvət edim. Xoş gəlmişsiniz. Xoş günə gələk, Narınc xanım. Mən məmnuniyyətlə sən dəvəti qəbul edib bu verilişə gəldim. Sizin veriliş doğrudan da baxımlıdır. İnşallah nə suallarınız olar, nə desəz biz hazır. Təşəkkür edirəm, çox sağ olun, xoş gəlmişsiniz. Buyurun, əyləşin, zəhmət olmasa. Və digər qonağımız Dünya Televiziyasında yayımlanan bütün verilişlərimizdə qonaq olur və hər birimiz o insanı çox sevirik. Mən o insanı Azərbaycanda tapa bilmirəm ki, elə haçan zəng edirəm xarici ölkələrdə, elşənliklərimizdə. Və bu kimdir? Zahid Qubadlı. Çox sağ olun, Narınc xanım. Dəvətinizə görə təşəkkür edirəm. Azad müəllimi salamlayıram, ansamblu salamlayıram və tamaşaçılarımı salamlayıram. Mən istərdim ki, həmin balaca qonağımızı, istedadlı qonağımızı dəvət edim və mən sonra danışacağım sizə ki, artıq o kimin tələbəsidir. Və artıq bilirsiniz, çünki tək Dünya Televiziyasında deyil, Azərbaycanda yayımlanan bütün telekanallarımızda həmin gəncimiz qonaq olur və hər kəs tərəfindən də sevilir. Elgiz Mübarizoğlu. Xoş gəlmişsən Elgiz. Xoş gördük Narınc bibi. Mən hamınızı salamlayıram, qonaqlarımızı, Zahid müəllimi, başda Azad müəllim olmaqla, ansamblın üzvlərini salamlayıram. Bütün bizə televiziya qarşısından izləyən Azərbaycan xalqını və yaxud da xaricdə izləyən bütün azərbaycanlıları salamlayıram. Başda siz olmaqla. Təşəkkür edirəm. Yenə Tarla Kamanla gəlmişsən Elgiz. Bəli, gəlmişəm. Tarla Kamanla yenə də gəlmişsən. Bəli, buyur əyləş, xoş gəlmişsən. Hər zaman bizim üçün xoşdur sənin gəlişin. Və mən digər qonaqlarımı da dəvət edim, digər qonaqlarım da elə tərifə layiq insanlardır, tərifə layiq sənətkarlardır. Öz üzərində çalışan bir gəncdir, istedadlı bir müğənnidir. Vüsal Biləsvarlını dəvət edirik. Sizləri salamlayıram, dəyərli sənətkarlarımızı salamlayıram və bütün Azərbaycan xalqını salamlayıram. Biz də sən salamlayırıq. Çox sağ olun ki, dəvət eləmişsiniz. Sağ olun. Çox sağ ol ki, sən də dəvətimizi qəbul etdin, gəldin. Buyur. Möhtəşəm səs, möhtəşəm ifa, möhtəşəm performans. Hər zaman elə verilişimizdə qonaq olanda milyonlarla zənglər gəlir. Bax, bu insanı biz çox sevirik. Narınc xanım, tez-tez dəvət edin. Tural Salmanov, buyurun. Salam Narınc xanım, bizi izləyən bütün Dünya TV izləyicilərini salamlayıram, sizə təşəkkür edirəm. Bugün o qədər maraqlı bir qonaqlarım var ki, o qədər dəyərli qonaqlarım var ki, inanın ki, elə istəyirəm ki, verilişimizin tez mahnı bölümlərinə keçim. Çünki illərdir Azad müəllim Zamanovun mahnılarını hər kəs dinləyir. İllərdir o insanın mahnılarından heç kim doymur. Və elə sənətkarlarımız var ki,
onlar yeni mahnılar oxumasalar belə, onların illərlə yeri mahnıları olmasa belə, elə hansı mahnısını oxusalar illər öncə yaratdıqları mahnını, ifa etdikləri mahnını, insanlar elə bir bu gün eşitdiyi kimi ona qulaq asır. Məhz elə Azad müəllim Zamanovun da mahnıları elə mahnılardandır və onun bir xit mahnısı var ki, İntizar. Mən istərdim ki, elə verilişimizə açılışı o gözəl mahnı ilə verək. Nə deyirsiniz? Buyurun, izləyin. Fikredirdim olacaqsan mənə canan, a gözəl. Qeyrilər etdi məni səndən bir canə gözəl. Mən dedim ay qismət olar ömr edərik dünyada. Mən dedim ay qismət olar ömr edərik dünyada. Aqibət oldu bu əhdi mənə əfsanə gözəl. Uyar əman da da əman. Bahardayam yar gəl. Sənsiz yollarda qalıb gözlər. İntizardayam yar gəl. Əhdi unutma görüş yeridə. Bahardayam yar gəl. Vəfadarım məni, hiç baharım məni. Eşqində görmüşəm səadətimi. Məndən də sənə gəl, ayın rəşim sənə. Könül verdiyim qarı məhəbbətimi. Vəfadarım məni, hiç baharım məni.
eşqində görmüşəm səadətimi. Məndən dön sən əgər ayın güləşimsə, könül verdiyim var məhəbbətimi. Könül verdiyim var məhəbbətimi. Dəyərli izləyicilərimiz, qonağım var verilişinin daimi sponsoru Salyanda yerləşən Embaud və Madeira mağazalar şəbəkəsidir. Dəyərli müştərilərimiz, əgər siz də evlərinizin interiyerini dəyişmək istəyirsinizsə, nişanlı xanımlarımız, yeni evlərinizin gözəl görünməyini istəyirsinizsə, o zaman Salyanda yerləşən o möhtəşəm binaya yaxınlaşırsınız və istədiyiniz mebelləri seçirsiniz, kataloqdan seçə bilərsiniz. Əyanı vəsait kimi qurulu hal vəziyyətdə var, çünki çox möhtəşəm böyük binadır. İstədiyiniz mebelləri seçirsiniz, çatdırılma, quraşdırılma pulsuzdur. Elə evlərinizə qədər gətirirlər, çatdırırlar, sizlər də gözəl mebellərə hər zaman zövq alırsınız. Embaud və Madeira mağazalar şəbəkəsində siz yataq, qonaq, yumuşaq mebel dəstlərini alsaz, o zaman mətbəx mebeli sizlərə hədiyə verilir nişanlı xanımlarımız. Odur ki, elə dekabra özəl kampaniyamızdan istifadə edin. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, o zaman kredit şərtlərimiz çox asandır, mağaza daxili həyata keçirilir. Tək şəxsiyyət vəsiqəsi ilə gedirsiniz, istədiyimiz mebelləri alırsınız. Və mən dərin təşəkkür edirəm Salyanda yerləşən Embaud və Madeira mağaza şəbəkəsinin rəhbərliyinə Hafiz müəllimə, Hikmət müəllimə dərin təşəkkürümü bildirirəm. Digər sponsorumuz isə Salyanda Xəlilzə Ultur küçəsində 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən Fidan VIP-dir. Fidan VIP-də də artıq kampaniyamız başladı. İstədiyiniz gəlinlikləri, nişan, toy, xına gəlin paltarlarını siz gedib Fidan VIP-dən seçə bilərsiniz. Gəlinlik maşınlarının da bəzədilməsi sifariş edə bilərsiniz. Çox ekskluziv, çox gözəl bəzirlər. Mən ümidvaram ki, hər birinizin ürəyincə olacaq, əgər siz də elə Fidan VIP-də yerləşən gəlinlik maşınlarından istifadə etsəz. Və Fidan VIP-də bir özəllik də var ki, əgər siz salonda olan paltarları bəyənməsəz, kataloqdan hər hansı bir paltarı bəyənmisinizsə, onlar istədiyiniz anda onu sizin üçün gətirirlər, təşkil edirlər. Dəyərli nişanlı xanımlarımız, elə siz də gedin Fidan VIP-də gözəl vizajist xanımlar var ki, özəl və gözəl günlərinizdə sizləri o qədər gözəl möhtəşəm bəzirlər ki, inanmarsınız. Elə Ülviyə xanım, Günel xanım çox gözəl xanımlardır. Orada digər xanımlarımız da var ki, sonda onların da adını çəkəcəm. Və mən dərin təşəkkürümü bildirirəm Fidan VIP-yə, çünki orada yen də yenliyimiz var. Nəzdində MN parfüm var ki, nişan xına xonçalarını, toy xonçalarını ekskluziv bəzirlər. Əgər siz də nişan xına toy xonçalarınızı MN-dən alsaz, elə MN parfümdən sizə bir xonça hədiyyə verilir. İnanıram ki, siz gedib bu hədiyyələrdən istifadə edəcəksiniz. İstədiyiniz aksesuarlar, gümüşlər, müəyyən bijuteriyaları da elə MN parfümdə əldə edə bilərsiniz. Ad günlərə gedirsinizsə, hədiyyəniz yoxdursa, artıq saat 17:00-dırsa, yenə də elə MN parfümdən gedib alış-verişinizi edə bilərsiniz. O zaman Salyanda yerləşən Fidan VIP MN-ə dərin təşəkkürümüzü bildiririk və istərdim ki, digər sponsorumuza keçək. Digər sponsorumuz Sabirabadda yerləşən Zarif Stildir. Zarif Stil dükanında
mağazasında biz getdik. Elə İlahə xanım Aslanova, Mənzurə xanım Musayeva. Getdik, valeh olduq. O qədər böyük mağazadır ki, istədiyiniz ayaqqabılar, istədiyiniz paltarlar. Məsələ burasındadır ki, Sabirabadda yerləşən Zarif stildə möhtəşəm paltar markaları var ki, siz inanmarsınız ki, elə məhz bu Sabirabadda yerləşən Zarif stildə satılır. Dəyərli müştərilərimiz, gedin, gözəl Zarif paltarlarla elə siz Zarif stildə alış-verişinizi edin. Paltarlara uyğun ayaqqabılar, çantalar, kosmetikalar, bijuteriyalar, aksesuarlar hər birini nə istəsə Sabirabadda yerləşən Zarif stil mağazasından əldə edə bilərsiniz. Və mən istərdim ki, Zarif stil barəsində sizə bir az da məlumat verim. Zarif stil mağazasında uşaqlarımız üçün də paltarlar, geyimlər, ayaqqabılar var ki, onlar sırf 70%-ə qədər endirimlər olur və çox sərfəli qiymətlərlə keyfiyyətli, sağlamlığa zərər vurmayan ortopedik məhsullarımız var və dəyərli valideynlərimiz uşaqlarınızı mənşəyi olmayan paltarları geyindirməyin, çünki bu çox təhlükəlidir. Odur ki, siz uşaqlarınızı əgər sağlam paltarlar geyindirmək istəyirsinizsə, ayaqqabılar geyindirmək istəyirsinizsə, o zaman Sabirabadda yerləşən Zarif stilə yaxınlaşın və deyim ki, artıq dekabra özəl bizdə də endirimlər başladı. Elə 3 alana ikisinin pulunu ödəyirsiniz, biri sizdə Zarif stildən hədiyyə olunur və texnomarketdən bizim hədiyyəmiz olacaq, kimlərə olacaq? Dekabrın birindən alış-veriş edən Zarif stildən müştərilərimizin hər birinə bir kupon verilir və kupon elə qızıl sehirli çarxda atılacaq dekabrın 31-də şanslı 2 insana. Mən adını çəkmirəm, çünki bu reklam olar. Çox bahalı hədiyyə veriləcək telefondur, çox bahalıdır. Odur ki, gedin elə bütün alış-verişlərinizi Zarif stildən edin. Mən də Sabirabadda yerləşən Zarif stilin rəhbərliyinə Zami müəllimə dərin təşəkkürümü bildirirəm və orada administratorlarımız da var, Tural müəllim və satış məsləhətçisi Ruhiyyə xanımı da salamlayıram. Çox pozitivdirlər, müştəriləri çox gülər üzlə yola salırlar. Odur ki, mən hər birinizə dərin təşəkkür edirəm. Salyanda yerləşən M-Babud və Modern mağazalar şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Salyanda yerləşən Fidan VIP gözəllik salonunda gəlinlərin, ziyafətə gidən xanımların peşəkar vizajistlər tərəfindən bəzədilməsi tam zövqünüzə oxşayacaq. Siz ən son dəbə uyğun nişan, xına, toy gəlinlik paltarlarını əldə edə və toy maşınlarının yüksək səviyyədə bəzədilməsini sifariş edə bilərsiniz.
Fidan VIP'nin nəzdində Emin parfümdə fəaliyyət göstərir. Xonçalar, qız və oğlan toyun üçün, nişan və xınalar üçün istədiyiniz aksesuarları, istədiyiniz xonçaları məhz Emin parfümdə əldə edin. Əgər siz ad günü gedirsinizsə, hədiyəniz yoxdur, o zaman Emin parfümdən istədiyiniz qiymətə hədiyələr, gümüşlər, digər aksesuarlar əldə edə bilərsiniz. Ünvan, Səliyan şəhər, Xəlilrizə Ulutürk küçəsində 5 mərtəbəli binanın elə birinci mərtəbəsi. Əlaqə nömrələrimiz 051-740-0006, 051-564-64. Fəaliyyətə başlamış zərf stil mağazası qapılarını alıcılarının üzünə açdı. Burada zərif ziyafət geyimləri ilə yanaşı gündəlik idman üslubunda geyimlər, eyni zamanda aksesuarlar, çantalar, ayaqqabılar və parfümeriyanı əldə etmək mümkündür. Hər mövsümə uyğun geniş çeşidli uşaq geyimləri də məhz zərf stil mağazasında sizin yolunuzu gözləyir. Odur ki, yolunuzu zərf stildən salın. Bəli, dəyərli müştərilərimiz, elə mən də Sabirabadda yerləşən zərif stil mağazasını seçdim. Dəyərli Sabirabadlılar, siz də buranı seçin, alın, razı qalın. Mənim də yolum Sabirabadda zərif stildən keçdi, çox bəyəndim, buyurun, gəlin. Əziz xanımlar, hər birinizi Sabirabadda yerləşən zərif stil mağazasında gözləyirik. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun. Nə istəsəz bu mağazada var. Xoş gəlmisiniz bir daha. Rüzgar ansamblını ürəkdən salamlayıram. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Yenə də vaxtınızı ayırdınız. Qonağım var verilişində yer alırsınız. Hər birinizi mən alqışlayıram. Artıq Rüzgar ansamblı bildiyiniz kimi Azərbaycanımızın regionlarında tanınır. Elə demək olar ki, toy şənliklərində, el şənliklərində yer alırlar. Gördüyünüz kimi bugün bədi rəhbərimiz elə Bəhru Süleymanov yoxdur. Ağcabədidə gözəl bir el şənliyindədir. Elə əmsi Nofəl Süleymanovla gedib. Mən də onların hər birini salamlayıram. Və mən qonaqlarıma da istərdim ki, bir sual ünvanlayım. Azad müəllim, istərdim ki, birinci elə sizdən başlayaq. Çünki siz bizim üçün çox dəyərli bir insansınız. Və burada əyləşən bütün qonaqlarımızdan da yaşca da böyüksüz, sənətcə də böyüksüz. O yüzdən mən istərdim ki, elə mahnını da birinci sizə verdik. Elə mövzumuz da sizlə başlayaq. Dəyərli izləyicilərimiz və qonaqlarım, bildiyiniz kimi, hər zaman gecəni gündüz əvəz edir, gündüzü gecə əvəz edir. Payızda yarpaqlar tökülür, yazda artıq təbiət oyanır və yazı yay, yayı payız, payızı qış əvəz edir. Biz görürük ki, artıq ardıcıllıq müşahidə olunur hər halda, hər bir işdə ardıcıllıq müşahidə olunur və bu ardıcıllığı qoruyub saxlamaq üçün, hər zaman gündəmdə qalmaq üçün sənətçilərimiz nə etməlidir? Tamaşaçıları bir daha salamlayıram. Gözəl sualdır. Ümumiyyətlə, Allah Taala deyir, mən bir gizli varlıq idim, istədim aşkar olan bəşəriyyəti yaratdım. Bəşəriyyəti də yaradıbsa, demək bizə 4 fəsil verib. Çox gözəl də dediniz ki, yəni fəsillər bir-birini əvəz edən kimi. Bax, bütün incəsənət sahəsində də bu belədir. Yəni, gözəl bir deyim var, deyir ki, istedadlar regionlarda yaranır, paytaxtlarda, üstadda. Bəli, onlar püxtələşirlər, yəni ki, onu demək istəyiblər. Belədir, musiqiçilər də mənə elə gəlir ki, öz üzərində çalışmalıdırlar. Necə bir hər gecənin bir gündüzü olduğu kimi, siz deyən kimi, fəsillər bir-birin əvəz edən kimi, musiqiçilər də gərək öz üzərində çalışsınlar. Mən
Çox üzr istəyirəm Azad müəllimin yanında, çünki qeyd elədiyiniz kimi sənətdə də, yaşda da bizdən böyükdür, amma təbii ki, fikir azadlığı var, söz azadlığı var. Mən düşünürəm ki, bugünkü gündə gündəmdə qalmaq üçün ümumiyyətlə sənət adamı olmaq çox çətindir. Bəli. Ona görə ki, informasiya bolluğu var. Yəni, artıq tamaşaçı tək Azərbaycan sənətçisini yox, bütün dünya sənətçilərini izləyə bilir. Dünya şov biznesini izləyə bilir və orada baş verən hadisələri burada da görmək istəyir, bizim sənətçilərdə də. Bu da bilirsiniz, bizim region baxımından yerləşdiyimiz ölkəmiz, yəni müsəlman ölkəsidir təbii ki, şərq insanlarıyıq biz. Biz o cür abhava ilə biz nə yaşaya bilərik, nə sənətimizi etik qaydalar var, bəli. Və bunu da qoruyub saxlamaq çox çətindir və burada yük düşür, bax, Elgiz kimi istedadlara, bu gələcək bizim musiqiləri, necə deyərlər, daşıyıcılar ki var. Bugünə qədər Azad müəllim kimi sənətkarlar və digər sənətkarlarımız var ki bizim, sənətçilərimiz, o nəğmələri qoruyub gətirib bugünkü günə qədər çıxardıblar. Və bu gündən o yana bizim üzərimizə çox yük düşür ki, biz də estafeti elə tapşırmalıyıq ki, necə ki, o nəsil bizə yaxşı formada təqdim eləyib. Dəyərli izləyicilərimiz, indi mövzumuza qayıdacaq, amma Tural Salmanovun gözəl bir ifasından sonra.
kimdir əsasın? Eşkim dərya qədərdir, eşkim dərya qədərdir. Nə söyləyim, nə yazım? Ah, eşkim dərya qədərdir, eşkim dərya qədərdir. Nə söyləyim, nə yazım? Ah, nə söyləyim, nə yazım? Nə söyləyim, nə yazım? Ah, nə söyləyim, nə yazım? Çox gözəl mahnıdır. Yəqin ki Tahir Əkbərin musiqisidir. Rəxşəndə Məmmətlinin sözləri. Zahid, buyur. Elə bil ürəyin doludur. Nəsə elə bu mahnıların sözlərindən. Mahnılar yəni oxuyan üçün həm asandır populyarlaşmaq, tanımaq, həm çətindir. Asandır ona görə ki, yaxşı şeir olanda məsələn elə o qədər də yəni deyim ki, oxumağa ehtiyac olmur da, elə şeir tutur. Ha, düzdür. Bir işlər var. Amma sənət başqa şeydir, populyarlıq da başqa şeydir, sevilmək də başqa şeydir. Zahid, bəs bax, sən bu yerə qədər gəlib çıxmışsan. Artıq illərdir ki, Zahid, Qubadlısan. Sənin bu yerə gəlib çatmağın üçün, indiyə qədər gündəmdə olmağın üçün sən nələr etmişsən? Hansı ardıcıllıqlar olub ki, bax, sən yenə də Zahidsən, yenə də sənətdəsən, yenə də yerindəsən? Nəhəl çıxanım, bu Yenə də deyirəm, belə bir atalar misalı var, ot bitər kök üstə. Sənətini hər zaman seviblər, öz yeni mahnılarınla, öz yeniliklərində hər zaman qalmışsan gündəmdə. Bəli, yaradıcılığa bəyən şey var sənətkarın özünə asıldır ki, yəni özünü həmişə gündəmdə saxlayan necə? Gözləməlidir hər şey və əlavə olaraq yeniliklər üstündə çalışmalısan. Zahid haqqında demək istəyirəm, qara ney ifaçılarını çox görmüşəm. Məşədi Məhəmməd, yəni Ələkbərdən tutmuş, Şəmsi İmanovdan. Mən bu musiqiçilər haqqında da heç vaxt söz demirəm. Amma Zahid haqqında demək istəyirəm ki, Zahidin öz yolu var. Bax, fikir vermişsinizsə, bütün qarani ustaları başqa cür çalır. Amma Zahidin elə bir o səs də, səsi də, o səsin, o zıvıq dillərdə ruslar ona, onun... Tam başqa cür. Zahid Qubadlıdan gözəl bir ifa gəlsin. Mütləq eşidək burada da öz məharətin göstərsin. Thank you.
edirəm. Təşəkkür edirəm. Çox sağ ol, Zahid. İstədim ki, bu mahnının tarixçəsini danışasan. Bu mahnının tarixçəsi budur ki, bu Narınç xanımın bir-birinə gözəl lahələri olur. Bundan qabaq ki, gözəl bir verilişi vardı. Könlümə elim düşüb. O mahnını orada Narınç xanımın istəyi ilə ifa elədim. Canlı-canlı. Və sonra çox gözəl nəticə verdi, reyting verdi mən biləni. Sonra Narınç xanım dedi, Narınç xanımın, yəni birinci Narınç xanım üçün bunu ifa elədim, lent yazdırında, yəni aldım. Mən sizə deyim ki, bax, elə ifa elədi ki, bunu oxumaq lazım deyil. Elə bir ki, o qədər gözəl. Elə deyil mi, Tura? Çox sağ ol, Zahir. Bax, mənim dediyim bu idi. Yəni, onu çox çığırtmır klarneti. Demək, o qədər zənglər gəldi ki, Azad müəllim, bu mahnı. Mən dedim ki, Zahir, doğrudan da bu mahnın çox sevildi. Çox insanlar yazdı bu mahnıdan. Şirvan səyahətində idik, səhv etmirəmsə. Bütün Akşin... Azad oğlunu buradan salamlayırıq. Onun bütün ailəsini, Azad müəllimi hər birini salamlayırıq. Çox yadda qalan bir verilişimiz oldu Şirvanda, Akşin Azad oğlunun evində. Və elə orada ifa edəndən sonra o qədər zənglər, SMS-lər, Zahid müəllim, bayaqdan bizim səs rejissorlarımızdır ki, bir daha. Yəni, o qədər gəldi ki, bir daha. Mən dedim ki, məhz Zahid, sən bunu hər yerdə ifa et. Çox bəyənildi bu mahnın. Vüsal. Bir ara verilişlərə çıxmadın. Yəqin ki, sən də ardıcıllığı qoruyub saxlayırdın. Özün üçün yeni mahnılar yazırdın, yeni bəstəkarlarla, yeni şairlərlə işləyirdin. Buyur, zəhmət olmasa. Bilirəm, sən çox danışmağı sevmirsən, amma yenə də danışmalısan. Biraz danışmaqla aram yoxdur. Bir ara, haradasa bir il kimi belə fasilə verdim. Gözəl sənətkarlarımız, dəyərli sənətkarlarımızın repertuarlarından mahnılar seçdim, oxudum, ifa elədim. Yeni nəfəs verdin o mahnıları. Bəli, var olsunlar ki, gözəl sənətkarlar da, əhli sənətkarlar da ki, o şəraiti bizlərə yaradırlar, biz gənc müğənnilərə yaradırlar. Hə, xüsusən səni laf çox istəyirlər. Ola bilər. Yadındadır mənim bir verilişimdə. Bizim bir verilişimizdə çox tanınmış simalar var idi ki, Vüsalın ifasını çox sevdilər və onlar elə demək olar ki, verilişin əvvəlindən sonuna qədər Vüsalı şərik oldular, duetlər oxudular və elə mən istərdim ki, Vüsalın da gözəl bir ifası gəlsin, biz də dinləyək. Thank you.
bəyəndim. Bu kimin səhifəsi olub? Bəli, bu gözəl müğənnimiz, dəyərli sənətkarımız Tağı Salih oğlunun repertuarındandır. Mən ona zəng elədim və çox sağ olsun ki, icazə verdi. Bəli. Sağımızı göndəririk Tağı Salih oğluna. Bir şey də qeyd edim ki, bu gözəl musiqinin aranjmanına görə Musa Siyasət oğluna öz təşəkkürümü bildirirəm. Çox gözəl aranjman edib, çox gözəl, dolu oxumusanı belə, ürəklə, gözəl. Təşəkkür edirəm sənə. Vüsal hər zaman belədir, canlı oxuyanda, istənilən hər hansı bir lent yazısı oxuyanda. Fərqi yoxdur, çox gözəl oxuyur. Çox gözəl də, gənc də, yerini biləndir. Hər zaman insanlar tərəfindən rəğbət qazana bilən bir gəncdir, gənc müğənnimizdir. Biz onu çox istəyirik. Mən çox şad oldum ki, Vüsal, bugün elə bizim verilişimizdəsən və bax, dəyərli sənətkarlarımızla bir yerdə qonaqsan. Elgiz! Hən həyəcanla gözlədiyim bir sənin artıq burada bir bölüm var, yarışma bölümü. Deyirsən ki, ay bibi, mən orada çıxsaydım yarışmada nə gözəl olardı, mən də oxuyardım. Çünki Elgiz mənim bütün verilişlərimi izləyir və hər dəfə deyir ki, Narınc bibi, mən istəyirəm ki, o yarışmada mən də iştirak edim. Deyirəm ki, məhz o qalıb, inanın ki, şansa. Mən hər dəfə bilmirəm bu qutudan kimin adı çıxacaq. Və yarışmada iştirak edəcək, MN parfümdən bu gözəl hədiyəni qazanacaq. Elgiz, sən az yaşın olsa da, biraz sənət barəsində bildiklərin çoxdur. Çünki sən kimin tələbəsən? Zabit Nəbizadənin. Zabit Nəbizadənin tələbəsən. Biz Zabit Nəbizadənin, Azərbaycanımızın xalq artistini salamlayırıq. Dəyərli sənətkarımızı salamlayırıq. Hər zaman var olun, öz dəyərli sənətinizlə. Bax, belə gənclər yetişdirirsiniz. Və Elgiz, mən də bilirəm ki, sən üzərində çox çalışırsan. Sənin həm orta məktəb fənlərin var, həm onları oxuyursan, həm də musiqi təhsili alırsan. Zabit müəllimin yanında, bax belə, musiqi təhsili də alırsan. Sən hansı ardıcıllıqlar var həyatında? Sən hansı ardıcıllıqları bax, izləyirsən ki, mən hər zaman yeni mahnılar yazım və yaxud dərslərimi oxusam da bunu mütləq edim. Onları qoruyub saxlayırsan sən də? Bəli, mən qoruyub saxlayıram onları. Mən həftə ardıcıllığın deyirsə, mən birinci günləri dərsdən gəlirəm. Ondan sonra mən muğama gedirəm şəhərə. Aha. Orada Zabit Nəbizadənə 2 saat təhsil aldıqdan sonra geri dönürəm. Öz orta təhsilimin ev dərslərini eləyirəm. Hazırlayırsan. Bəli, hazırlayıram. Narınc xanım, mən üzr istəyirəm. Elgizin atası Həcim Mübariz çox gözəl insandı. Çox bizim üçün dəyərli insandı. Çox, əsas zəhmətin çox. Atası çox çəkir. Yəni, çox istəyir ki, gələcəkdə yaxşı belə tanınmış müğənni olsun, gələcəyə parlaq olsun. Sabadlı müğənni olsun. Bəli, bəli. Çalışır onun üçün. Özü də istedadlı uşaqdır, Elgiz. Bizim öz gözəl musiqilərimizə bunların gəncləri baxa. Bəli. Əsas bunlar lazımdır da gələcəkdə davam elətdirsinlər bu gözəl sənəti. Buyurun. Elgiz balanın birinci müəllimində qeyd edək. Səhvuş müəllim. Səhvuş müəllimi salamlayırıq bizdə. Çox istəyir adlı bir insan. Əlbəttə, böyük sənətkarımız Zabit müəllim tələbəsidir. Bu, böyük bir fəxr duymalı. Elgiz balanın, maşallah, həqiqətən də çox gözəl istedadı var və eyni zamanda deyim ki, çox istedadlar var, amma buna səbəbkarı olub xalqa tanıtmaq da böyük şeydir. Narınc xanım çox əmək var bu Elgizin üzərində. İctimaiyyətə tanıtmaqda, xalqımıza da. Çox sağ olun. Valideyn o demək deyil ki, bu uşaq mənim uşağımdır, elə mən valideynəm. Xeyr, valideyn uşaqlarını düşünməlidir. Əgər onun hər hansı bir istedadı varsa və hər zaman bunu deyirəm. Əgər sənin uşağın, sən iddialısan, mütləq qonşumun uşağı oxuyursa, mənim də uşağım mütləq oxumalıdır. Hər hansı bir təhsil almalıdır, həkim olmalıdır, müəllim olmalıdır, nə bilim, hər hansı hüquqşünas olmalıdır. Amma sənin uşağının ola bilsin ki, rəsmə həvəsi var, ola bilsin dizayner olmaq istəyir. Siz onu mütləq şəkildə bilməlisiniz. Bilməlisiniz ki, mənim uşağımın nəyə həvəsi var? Qonşumun oğlu. Bugün həkim desə, mənim də oğlum həkim olsun deyə bir şey yoxdur. Valideynlər mütləq bilməlidir ki, mənim uşağımın həvəsi haradır və mənim evladımın
hara gedər savadı var. Yəni hansı yerə gedər savadı var. Əgər sənin evladının, ola bilsin ki, bəzi uşaqlar var ki, həm savadlı, həm məsuliyyətlidir. Bəzi uşaqlar var ki, savadı var, məsuliyyəti yoxdur. Amma bəzi uşaqlar da var ki, nə qədər oxuyurlarsa, onlar elmi qavraya bilmirlər. Onun üçün də onları peşə sahibi etmək lazımdır. Mən valideynlərimizə hər zaman səslənirəm və deyirəm ki, evladlarınızın qədrini bilin. Təbii ki, evladlarımız da valideynlərinin qədrini bilməlidir. Məhz bu gün elə Elgizi biz dəvət etmişik. Elgizin atası Mübariz müəllim o qədər gözəl insan və gözəl atadır ki, hər zaman istəyir ki, yəni biz bunu deyirik, onun imkanı var ki, o hüquqşünas da olsun, o çox savadlı uşaqdır, amma görür ki, onun əsas marağı musiqiyədir. Və elə onu bu yöndə yönləndirir. Mən bütün ailəsinə təşəkkür edirəm və bütün ailələrə, bax, nümunə olacaq bir ailədir Elgizin ailəsi. Elgiz özü də nümunə olacaq bir gəncimizdir. Gələcəkdə də mən inanıram ki, Elgizi hər kəs tanıyacaq, bundan da artıq sevəcək. Elgiz, buyur, sən de görün bizim üçün bugün tarda səni kim müşahidə edəcək, kəmanda kim müşahidə edəcək? Tarda Fəttah müəllim bizim hər zamanki kimi. Aha. Bəli. Kamançada isə Fərrux. Fərrux. Fərrux elə bir bizim verilişlərimizdə olub açansa, səni müşahidə edib. Hə, keçən dəfə son verilişimizdə. Hə, sizin verilişinizdə çıxış eləyəndə o da bizi müşahidə edib. Aha, buyurun dinləyək Elgiz Mübarizoğlu. Oh,
yerleşen En Babud ve Modern Mağazlar şebekesinde siz yataq, qonaq, yumuşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Salyanda yerləşən Fidan VIP gözəllik salonunda gəlinlərin, ziyafətə gidən xanımların peşəkar vizajistlər tərəfindən bəzədilməsi tam zövqünüzü oxşayacaq. Siz ən son dəbə uyğun nişan, xına, toy gəlinlik paltarlarını əldə edə və toy maşınlarının yüksək səviyyədə bəzədilməsini sifariş edə bilərsiniz. Fidan VIP-nin nəzdində MN Parfüm də fəaliyyət göstərir. Xonçalar, qız və oğlan toyun üçün, nişan və xınalar üçün istədiyiniz aksesuarları, istədiyiniz xonçaları məhz MN Parfüm-də əldə edin. Əgər siz ad günü gedirsinizsə, hədiyəniz yoxdur, o zaman MN Parfüm-dən istədiyiniz qiymətə hədiyələr, gümüşlər, digər aksesuarlar əldə edə bilərsiniz. Ünvan, Səliyan şəhər, Xəlilrizə Ulutürk küçəsində 5 mərtəbəli binanın elə birinci mərtəbəsi. Əlaqə nömrələrimiz 051-740-0006, 051-564-64. Fəaliyyətə başlamış zərf stil mağazası qapılarını alıcılarının üzünü açdı. Burada zərif ziyafət geyimləri ilə yanaşı gündəlik idman üslubunda geyimlər, eyni zamanda aksesuarlar, çantalar, ayaqqabılar və parfümeriyanı əldə etmək mümkündür. Hər mövsümə uyğun geniş çeşidli uşaq geyimləri də məhz zərf stil mağazasında sizin yolunuzu gözləyir. Odur ki, yolunuzu zərf stildən salın. Bəli, dəyərli müştərilərimiz, elə mən də Sabirabadda yerləşən zərif stil mağazasını seçdim. Dəyərli Sabirabadlılar, siz də buranı seçin, alın, razı qalın. Mənim də yolum Sabirabadda zərif stildən keçdi, çox bəyəndim, buyurun, gəlin. Əziz xanımlar, hər birinizi Sabirabadda yerləşən zərif stil mağazasında gözləyirik. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun. Nə istəsəz bu mağazada var. Elgiz, təşəkkür edirik sənə. Çox sağ ol. Gözəl bir ifa etdin bizim üçün. Tarla, Kamanla səni müşahidə edənlərə də dərin təşəkkürümüzü bildiririk. Və mən deyirəm ki, daha da inşallah yeni layihələrin olsun. Daha da yeni zirvələrə qalxasan. Sən böyüdükcə sənin sənətin, işlərin hamısı da böyüsün. İnşallah. İnşallah. Mən bilirəm ki, sən bunu edəcəksən. Və
Azad müəllim, mən istəmirəm ki, Azad sevərləri intizarda saxlayım. Necə deyərlər? İntizarda kalmışsınlar. İntizarı oxudunuz. Artıq gözəl bir mahnı da istəyirik yenə də sizdən. Hə, indi yeni bir mahnıdır. Musiqisi Ətiqə Ələkbərovandır. Ona da Allah şəfa versin. Biraz da şimdisəm xəstədir. Gəl artıq ayrılaq. Dərdliyəm, bilirəm tək özüm, qüssəmi çəkirəm bir özüm. Köksümdə qalır ürək sözüm, sevgimdən artıq əl çəkirəm. Dərdliyəm, bilirəm tək özüm, qüssəmi çəkirəm bir özüm. Köksümdə qalır ürək sözüm, sevgimdən artıq əl çəkirəm. Gəl, artıq ayrıla, bir daha yada salmaya. Ötən anları çətin ki yaşayım sənsiz, olan gəz dərdimdən xəbərsiz. Yaşa qüssəsiz dəmsiz, eşqimdən artıq əl çəkirəm. Çətin ki yaşayım sənsiz, olan gəz dərdimdən xəbərsiz. Yaşa qüssəsiz dəmsiz, eşqimdən artıq əl çəkirəm. Gəl, artıq ayrıla, bir daha yada salmayam. Ötən günləri, ötən anları, yada salmayan. Gel, artık ayrıla, bir daha yada salmayan. Efendim, o hoş anları, yada salmayan. Thank you.
artık ayrılan bir daha ya da salmayan ötenlerin öten anları bir daha ya da çok güzel, çok güzel ama çok mühkem oldu ye, git, daha ya da salmayaq o xatirələri de, nə xoş xatirələri. Ümumiyyətlə, mən hər zaman deyirəm ki, insanın əgər həyatında xatirələr olursa, bəzən xoş xatirələr olsa belə onu kədərlə anırsan, deyirsən, kaş həmən gün bugün olaydı, amma deyir, gedi, heç nə xoş xatirələr, nə... Heç bir xatirələri yada salmayaq. Çox gözəl mahnıdır. Heç vaxt insan ayrılmasın. Olur da, insanın həyatında olur belə şeylər. Amma mən xalqıma, bütün yəni bizi izləyənlərə arzulayıram ki, heç zaman ayrılmasınlar. Bəli. Bilirsiniz, ayrılıq olur, hərdən olur. Amma mən hamıya arzulayıram, heç vaxt ayrılmasınlar. O türklərin bir sözü var, deyir, biz heç zaman ayrılamayız. Bir də ki, deyirəm ki, Azad müəllim, belə bir mahnı var da, qovuşduq, nə çətin, ayrıldıq, nə asan. Elə asan qovuşub, asan ayrılmaq daha yaxşıdır ki, elə qovuşmaq çox çətin olur, elə də ayrılırlar ki, elə bir heç bir şey olmayıb arada. Mən hər kəsə gözəl sevgi arzu edirəm, arzu edirəm ki, heç bir zaman, hər zaman bax tutan əlləriniz ayrılmasın. Amma ayrılmaq o deyil ki, insan həyatda tutur. Bəzən olur ki, ayrılıqlar olandan sonra hər iki şəxs ayrı ayrılıqda da xoşbəxti anları yaşayır. Yəni, onlar ki, bir yerdə alınmır. Ola bilir ki, onlar digər insanla daha xoşbəxt olurlar. İnsan həyata bir dəfə gəlir. Həyatda hər zaman deyirik, hər bir şey nisbidir, dəqiq olan zamandır. Dünyanı ümumilikdə tam dərk edən insan üçün ayrılıq o qədər dəhşətli bir şey deyil.
nedir bu zalimin balası? Görüşmeye izin verdin anası. Hey nazedir bu zalimin balası? Görüşmeye izin verdin anası. Vallah billah bu zalimin yazısı. Gönlüm tutum ben sevirem süzene. Vallah billah bu zalimin yazısı. Gönlüm tutum ben sevirem süzene. Süzene, süzene. Gönlüm tutum ben sevirem süzene. Süzene, süzene. Gönlüm tutum ben sevirem. Çattı anama, kızımı yoktu benim bir balama. Ahır bir gün söhbet çattı anama, kızımı yoktu benim bir balama. Kurban olum ana beni dallama, gönlüm tutum ben çevirem sizene. Kurban olum ana beni dallama, gönlüm tutum ben çevirem sizene. Sizene, sizene, gönlüm tutum ben çevirem sizene. Sizene, sizene, gönlüm tutup ben sevirem sizene. Sizene, sizene, gönlüm tutup ben sevirem sizene. Sizene, sizene, gönlüm tutup ben sevirem sizene. Teşekkür ederiz, teşekkür ederiz. İrfan barədə yəqin ki danışacaqsan, mütləq. Çünki Vüsal hər dəfə mahnılar haqqında təşəkkürləri olmalıdır. Buyur Vüsal. Bu gözəl mahnıda bir daha gözəl sənətkarımız, öz yerlimiz, biləsivarımızın fəxri olan, toylarımızın bəzəyi olan dəyərli sənətkar Əlikiram Bayramov repertuarındandır. Əlikiram müəllimə də öz minnətdarlığımızı bildiririk və bizim öz rayonlu müğənnilərə çox dəstək olur. Çox dəstək olur. Çox dəstək olur. Allah ömrün uzun eləsin, sağ olsun, var olsun. Minnətdaram. Biz də təşəkkürlərimizi bildiririk. Sən də gözəl ifa etdin. Özünə məxsus səhnə yaraşığın. Bax, dur, hər bir şey var Vüsal səndə. Əsas odur ki, səndə ardıcılığı qoruyasan, saxlayasan. Hər zaman belə yeni mahnılarla, yeni kliplərlə mütləq gündəmdə qalasan. Və sən çox insanların sevimlisi səndə, bilirsən. İndi mənim verilişimdə artıq o qədər SMS-lər gələcək ki... Gələn verilişimdə deyəcəm sizlərə, kimlər SMS gönü. Çünki Vüsal hər dəfə mənim verilişimdə Azad müəllim canlı-canlı qonaq olurdu, canlı verilişlər olurdu. O qədər SMS-lər gəldi ki, valla da mən neçəsini oxumuyum. Oxumurdum, oxumurdum, axırı oxuyurdum. Vüsal deyirdi, Narınç xanım, sən Allah, baxım görüm o hansı nömrələrdir, mən tanıyıram. Kimdir, doğrudan bunları yazıblar. Deyirəm, valla, gəl bax Vüsal, gör sənin nə qədər fanatların var, səni sevərlər çoxdur. Və Zahid müəllim, elə bil otura bilmirsiniz, deyirsiniz ki, Narınç. Götürüm mən bu instrumenti, bir gözəl ifa edim, hər kəs də oynasın. Ümumiyyətlə, musiqiçi oturmamalıdır. Bəli. O ifa eləməlidir ki, biz də feyziyab olaq. Yalnız qabağa getməlisən. Bəli. Səni heç kim qabağa aparmayacaq, çalış özün get. Bəli. Buyurun, Zahid Qubadlı. Thank you.
Salyanda yerləşən M. Babud və Modern mağazla şəbəkəsində siz yataq, qonaq, yumşaq, mətbəx, uşaq, mebel dəstlərini əldə edə bilərsiniz. Hər fəslə uyğun endirimlərimizlə sizlərin yolunuzu gözləyirik. Çatdırılma, quraşdırılma pulsuzdur. Nəqd alış-veriş edənlərə isə inanılmaz endirimlərimiz var. Əgər sizin nəqd alış-veriş etmək kimi imkanınız yoxdursa, elə biz onu da düşündük. Kredi şərtlərimiz çox asan, mağaza daxili həyata keçirilir. O möhtəşəm 3 mərtəbədən ibarət olan binadan məşhurlar da seçimini etdi. Elə siz də alın, razı qalın. Keyfiyyət çox gözəldir. Necə deyərlər? Gələrsən, görərsən. Qiymətlər çox münasibdir. Hər kəs alsın, razı qalsın. Ünvan, Səliyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Əlaqə nömrələrimiz 050-320-69-99, 055-202-42-81, 055-202-12-41. Salyanda yerləşən Fidan VIP gözəllik salonunda gəlinlərin, ziyafətə gidən xanımların peşəkar vizajistlər tərəfindən bəzədilməsi tam zövqünüzə oxşayacaq. Siz ən son dəbə uyğun nişan, xına, toy gəlinlik paltarlarını əldə edə və toy maşınlarının yüksək səviyyədə bəzədilməsini sifariş edə bilərsiniz. Fidan VIP-nin nəzdində MN Parfüm də fəaliyyət göstərir. Xonçalar, qız və oğlan toyun üçün, nişan və xınalar üçün istədiyiniz aksesuarları, istədiyiniz xonçaları məhz MN Parfüm-də əldə edin. Əgər siz ad günü gedirsinizsə, hədiyəniz yoxdur, o zaman MN Parfüm-dən istədiyiniz qiymətə hədiyələr, gümüşlər, digər aksesuarlar əldə edə bilərsiniz. Ünvan, Səliyan şəhər, Xəlilirzə Ulutürk küçəsində 5 mərtəbəli binanın elə 1-ci mərtəbəsi. Əlaqə nömrələrimiz 051-740-0006, 051-564-64. Fəaliyyətə başlamış zərf stil mağazası qapılarını alıcılarının üzünü açdı. Burada zərif ziyafət geyimləri ilə yanaşı gündəlik idman üslubunda geyimlər, eyni zamanda aksesuarlar, çantalar, ayaqqabılar və parfümeriyanı əldə etmək mümkündür. Hər mövsümə uyğun geniş çeşidli uşaq geyimləri də məhz zərf stil mağazasında sizin yolunuzu gözləyir. Odur ki, yolunuzu zərf stildən salın. Bəli, dəyərli müştərilərimiz, elə mən də Sabirabadda yerləşən zərif stil mağazasını seçdim. Dəyərli Sabirabadlılar, siz də buranı seçin, alın, razı qalın. Mənim də yolum Sabirabadda zərif stildən keçdi, çox bəyəndim, buyurun, gəlin. Əziz xanımlar, hər birinizi Sabirabadda yerləşən zərif stil mağazasında gözləyirik. Həm cibinizə uyğun, həm zövqünüzə uyğun. Nə istəsəz, bu mağazada var. Bəzən müxtəlif olsa da zövqlərimiz, amma elə müğənni olur ki, onu hər hansı janrda zövqü olan insan ona yenə qulaq asır və o sənətçilərdəndir. Həqiqətən də Tural bizim üçün çox dəyərlidir. Və elə böyüklərimiz bu sözü dedi. Artıq mən elə ən kiçik qonağımıza da istərdim bir sual səsləndirəm. Elgiz, buyur. Yə,
yaşının bu az vaxtında çox böyük bir ağır məsuliyyətə giribdi. Azərbaycan Milli Muğamının, yəni deyim ki, Şeşinə durmağa canpəşanlıq eləyir. Allah korusun, maşallah deyirəm. Biz de deyirik, maşallah deyirik. Onun aldığı o tərbiyə, əxlaqa bax ki, milli köşəm, milli buğamıza, milli musiqimizə sökənib. Müraciət edir. Ona halal olsun. Elgiz, Allah korusun. Bəs sən sənətdə bax, hansı müğənnini daha çox deyərdin? Deyərdin ki, kaş mən bax, bunun kimi məşhur olaydım, bunun kimi gözəl sənətçi olaydım. Amma düzündür, mən bilirəm ki, sən hər zaman sözün düzün deyirsən. Nə olur olsun? Müəllimi sonuçta. Müəllimi də çox gözəl oxuyandı. Zahid müəllim. Zabit. Çox gözəl. Zabit. Zabit Nəbzadə. Nəbzadə, bəli. Bəli, birinci növbədə istəyərdim Zabit Nəbzadə kimi oxuyam. Amma ən istəyərdim ki, Alim Qasımov kimi ifadə olsun. Alqışlar gəlsin. Bəli. Elgiz, deyirəm ki, yenə də bizim üçün gözəl bir ifa et. Sən ifana qulaq asaq, tarla, kəmanla. Necə məsləhət? Buyurun.
Elgiz sənə çox gözəl ifadı. Səni müşahidə edən yenə də tarla kəmana dərin təşəkkürümüzü bildiririk. Başqa əlavən nəsə varsa, sənin də təşəkkürün varsa, buyur mikrofona. Mən ilk növbədən Nariz bibi sizə təşəkkürümü bildirirəm ki, məni bu verilişə dəvət etmisiniz. Operatorlara öz təşəkkürümü bildirirəm məni lentə aldıqları üçün. Bir də başda zabit müəllim olmaqla belə. Çox sağ ol. Biz də sənə dərin təşəkkürümüzü bildiririk və Vüsal, istərdim ki, sən də öz fikirlərini bildirəsən. Bax, sən də sənət aləmində ən çox zövqü olan hansı müğənnilərə zövqün var ki, bax, məsələn, onlara qulaq asırsan. Çox maraqlıdır mənim üçün. Mən bir daha çox sağ olun deyirəm sizə, Narınç xanım. Məni belə gözəl, dəyərli sənətkarlarla bu verilişə dəvət etmişsiniz. Amma çox sənətkarlara qulaq asıram. Çox müğənniləri dinləyirəm. Amma bir nömrə demək olar ki, onun mahnılarıyla dincəlirəm. Əgər başım ağrıyırsa, onun mahnılarına qulaq asıram, onun səsinə qulaq asıram. Mənim bütün başımın ağrısı bəlkə də keçir. Mənfi enerjin keçir. Bəli, dəyərli sənətkarımız Tacir Şahmalıoğluya qulaq asıram. Yəni, ay, ən çox qulaq asdığım müğənni Tacir Şahmalıoğludur. Biz də Tacir müəllimi çox sevirik. Çox dəyərli bir müğənnidir. Həqiqətən, deyərdim ki, əvəzi olmayan bir müğənnidir. Onun özünə uyğun çox gözəl səsi, elə bir layla çalır insana, düz deyirsən. Mən sənlə şərikəm. Və Tural, buyur, buyur gözəl ifalarından birini bizim üçün ifa et. Xatirələr dünyası mahnısını ifa eləmək istəyirəm. Musiqi tərtibatın Zahid Qubatlı köməkliyi ilə yəni yazdırmışıq. Musiqisi Məmməd Bağır Bağırzadənin sözləri Zivər Ağayevandır. Buyur. Gelmez diler, yolu beş gün dönüp külüm.
başlarımda döndü deme. Yüreğimi saldı deme. Saçlarımda döndü deme. Kendim olabildim ele. Hatireler hatireler. Kendim olabildim ele. İzləyicilərimiz, artıq bildiyiniz kimi verilişimizin zamanı demək olar ki, yekunlaşıb, artıq qutarır, bitir. Və sonda Rüzgar Ansamblinə dərin təşəkkürümü bildirirəm. Bildiyiniz kimi bugün Rüzgar Ansamblinin bədii rəhbəri Bəhruz Süleymanov burada olmasa da Qədir buradadır. İstərdim ki, Qədir, sən də öz sözlərini deyəsən tamaşaçılarımıza. Çox sağ olun, Naz xanım. Qonaqlarımızı salamlayıram. Ekran qarşısında yerləşən tamaşaçılar salamlayıram. Nə yaxşı varsınız, çox sağ olun. Təşəkkür edirik biz də sizin hər birinizə ayrı-ayrılıqdan. Dəyərli izləyicilərimiz, bildiyiniz kimi artıq verilişimizin zamanı bitdi. Deyirlər ki, həyatda heç bir şey dəqiq deyil. Hər bir şey nisbidir, dəqiq olan zamandır. Və mən sonda təşəkkür edirəm Azad müəllim Zamanova. Dərin təşəkkürümüzü bildiririk. Tural Salmanova dərin təşəkkürümü bildirirəm. Zahid Qubadlıya dərin təşəkkürümü bildirirəm. Elgiz Mübarizoğluna və Vüsal Biləsuvarlıya. Dərin təşəkkür edirəm ki, elə bugün gəldiniz, öz dəyərli vaxtınızı ayırdınız. Bax, qəbul etdiniz bizim sizə olan dəvətimizi və gəldiniz bugün verilişimizə qonaq oldunuz. Mən də bütün tamaşaçılara deyirəm, elə nə yaxşı ki, varsınız, hər zaman Dünya Televiziyasının dünya boyda izləyiciləri var, bizləri izləyirsiniz. Mən ümidvaram ki, hər bir verilişin öz izləyicisi olduğu kimi, elə qonağım var verilişinin də öz izləyiciləri var və hər birinizə ayrı-ayrılıqda dərin təşəkkürümü bildirirəm və sonda təbii ki, təşəkkürlərim var verilişimizin sponsorlarına. Səliyanda yerləşən Embaud və Madera Mağazalar şəbəkəsinə dərin təşəkkürümü bildirirəm. Səliyanda yerləşən Xəlirzə Ultur küçəsi 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən Fidan VIP Eminə dərin təşəkkürümü bildirirəm. Bax, bu gözəl geyim üçün elə Səliyanda, Xəlirzə Ultur küçəsində 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşən Firuzə qadın geyimlərinə dərin təşəkkürümü bildirirəm. Saçıma, vizajıma görə Fidan VIP-də çalışan Ülviyə xanıma, Günel xanıma dərin təşəkkürümü bildirirəm. Çox zəhmətləri var üzərimizdə. Hər birinə ayrı-ayrılıqda minnətdaram. Əgər dəyərli izləyicilərimiz gözəl və özəl günlərinizdə gözəl görmək istəyirsinizsə, Fidan VIP-də fəaliyyət göstərən elə gözəl xanımlarımız var ki, vizajistlərimiz var ki, sizləri özəl və gözəl günlərində gözəl edəcək. Və Sabirabadda yerləşən Zarif stilə dərin təşəkkürümüzü bildiririk. Və nə deyirəm? Gecəniz xeyrə qalsın deyirəm.